Biz elə bu mövzuda daha ətraflı danışmaq üçün elə həmin konfransda iştirak etmiş iki nəfəri Naftalan Sağlamlıq Mərkəzinin direktoru İlqar Hüseynov və Neon firmasının baş direktoru Arif Həsanovu studiyamıza qonaq dəvət etmişik. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. İlqar müəllim, xoş gəlmişsiniz. Arif müəllim, xoş gəlmişsiniz. Arif müəllim, mənim sualım sizə olacaq. Siz özünüz konfransda çıxış elədiniz, orada şirkətiniz barədə, Neon firması barədə ətraflı məlumat verdiniz və qeyd etdiniz ki, şirkətin firmanın istehsal etdiyi məhsullar artıq xaricə də ixrac olunur. Bu ixracın artırılması, bu potensialın inkişaf etdirilməsi yönündə hansı addımlar atılır? Ümumiyyətlə, yəni bu məhsulların xaricə ixracında hər hansı bir maneələr varmı? Bugünkü gün möhtərəm prezidentimiz Cənab İlham Əliyevin tapşırığı əsasında görülmüş tədbirlər nəticəsində demək olar ki, bütün maneələr aradan qaldırılmışdır. Yəni, öncələrdən gömrükdə olan negativ hallar, elə açıq deysəm, rüşvət alınması halları artıq yoxdur, sıfırdır. Aha. Heç bir gömrükdə rüşvət halı yoxdur, heç bir monopoliya yoxdur, hamısı aradan qaldırılmışdır. Ona görə ixraz etmək üçün bugünkü gündə heç bir maneə qalmamışdır. Yalnız, bir məhsulu ixraz etmək üçün o məhsulun həm keyfiyyəti o digər ölkəyə uyğun gəlməlidir. Yəni, bazarda özünə yer tutmalıdır. Bəli, həm də qiyməti uyğun gəlməlidir. Bəzi məhsullarımız var ki, onların qiyməti uyğun gəlir, keyfiyyəti də təbii ki, uyğun gəlir. Biz onları ixraz edirik. Biz bugünkü gündə hər ay ən azı 10 vaqon ixraz edirik. Ancaq bunu ixraz eləmək imkanlarımız daha böyükdür. Bunun üçün bütün xarici devlətlərdə olduğu kimi, o cümlədən qardaş Türkiyə devlətində olduğu kimi, ixracata dəstək olmalıdır, təşviq olmalıdır. Yəni, necədir? Məsələn, Türkiyədə müəyyən məhsullar var ki, o ixrac olunarkən devlət özü həmən firmaya dotasiya verir, yəni ona əlavə pul verir. Kəmək edir, bəli. Bunu niyə verir? Ona görə verir ki, bu məhsulun keyfiyyəti də uyğundur, hər şey uyğundur, ancaq xarici bazarda qiyməti orayla düz gəlmir. Bu da niyə düz gəlmir? Orada da devalvasiya gedir. Məsələn, götürək yaxın ölkə olan Gürcüstan. Orada devalvasiya bizdən də güclü gedir. Bəli. Azərbaycandakindən də güclü gedir. Orada da onların pulu, lari, qiymətdən düşdükcə daxili bazarda məhsulun keyfiyyəti də düşür aşağı. Xaricdən gələn daha doğrusu bahalı çıxmağa başlayır. Ona görə bu sahədə də cənab prezident öz çıxışında da dedi ki, ixracata dəstək üçün tədbirlər hazırlanır. Bəli. Və elə fikirləşirəm ki, bu tədbirlər nəticəsində bu təşviqlər olsa, biz çox-çox, daha çox məhsul ixrac edə bilərik və bunun da nəticəsində təbii ki, ölkəyə külli miqdarda valyuta gələcək. Siz bu məsələni, bax, konfransda prezidentin çıxışından sonra mən bilən adı panel müzakirələr oldu. Bəli. Orada qaldırdınız mı bu məsələni? Bəli, orada da qaldırıldı məsələ və orada da deyildi ki, bu məsələ üstündə işlənilir. Hətta nəinki bu məsələ üzərində, bir çox başqa məsələlər də var ki, onların üzərində işlənilir və yaxın zamanlarda, belə dedilər ki, yaxın zamanlarda Allah qoysa bu tədbirlər görüləcək ki, ixracat güclənsin. İxracat güclənəndən sonra heç ölkəyə neftdən, qazdan gələn pula ehtiyac da qalmayacaq. Arif bəy, məhsulların ixrac edilməsi o deməkdir ki, ölkədə tələbat ödənilir və müəyyən hissə artıq xaricə göndərilir. Soruşmaq istəyirdim ki, sizin rəhbərlik elədiyiniz firmanın qərb regionunda, ümumiyyətlə, ölkədə bu seqmentdə payı nə qədərdir? Ümumiyyətlə, biz bir neçə çeşid mallar istehsal edirik. Bəli. Bunlardan, məsələn, un sahəsi üzrə götürsək, qərb regionunda bizim bazar payımız təxminən 30-35% arasındadır. Respublika maşdabında götürsək, təbii ki, biraz azalar olar 5%. Makaron sahəsində qərb regionunda payımız daha çoxdur. Demək olar ki, ən azından 50%-dir. Respublika üzrə də bir 20% var. Bizim bazar payımız. Bəs ölkədə sizin əsas rəqibləriniz xarici məhsullarda yoxsa daxili başqa digər şirkətlərin məhsulları? Bilirsiniz necədir? Ölkədə əsas rəqiblərimiz daxili istehsalçılardır. Çünki əslində bu sevindiricidir. Olmasa daxili istehsalçılardır. Çünki xaricdən gələnlər həm bahalı olur. Ona görə o bizim bizə o qədər maneçilik törətmir. Və bizim əhali də maddi cəhətdən daha çox ehtiyacı olduğu üçün əhali ucuz və keyfiyyətli mal yemək istəyir. Biz də ucuz və keyfiyyətli mal satırıq olaraq. Ona görə bizim rəqib daxili bazarda da elə bir un sahəsində böyük rəqabət var.
Ancaq makaron sahəsində o qədər böyük rəqabət yoxdur. Əslində əhali istehlakçı belə deyək, təkcə belə deyək, un, makaron məmulatlarında yox, bəli, başqa sahələrdə də ucuz və keyfiyyətli nəsə almaq istəyir. Həmçinin turizm sektorunda. Son illər Azərbaycanda turizm sahəsi inkişaf edib İlqar müəllim. Amma belə deyək, biz istəyən səviyyədə deyil, turizm ölkələri kimi tanınan ölkələrdə olduğu səviyyədə deyil. Bax, bunu düzəltmək üçün, ölkəni doğrudan da turizm ölkəsinə çevirmək üçün nə etmək olar? Hansı tədbirlər görülməlidir? Bilirsiniz, ölkənin, ölkəyə gələn turistlərin normal qarşılanması üçün bu ölkə birinci növbədə girişdən başlanır. Yəni, istər aeroportlarda, istər keçid məntəqələrində bir balaca müəyyən məsələlərə mənə gəlir ki, yenidən baxılmalıdır. Bizim yanımıza gələn turistlərin əksəriyyətindən biz soruşuruq. Hesab edin ki, belə bir əgər nəzəriyyə yürütsək, Respublikaya gələn, məsələn, bir ildə 1000-1200 nəfər xarici vətəndaş olur mənim yanımda. Mən onların hamısını şəxsən özüm qəbul edirəm, özüm danışıram onlarla. Və eyni zamanda hesab eləsək ki, həmin insanlar aeroportu görür və məni görür. Bizim şirkəti görür, bizim sağlamlıq mərkəzini görür. Və bizim sağlamlıq mərkəzindən çıxandan sonra o aeroportu görür və ölkəni tərk edir. İndi təsəffür edin ki, burada məsuliyyət nə qədər böyükdür. Əlbəttə. Mən onun elə bir təsəffür yaratmalıyam ki, turistə Azərbaycan haqqında. Bu təsəffürlə turist bir neçə dəfə bura gəlsin və öz yoldaşlarına, yaxınlarına da bunu məsləhət görsün. Əlbəttə. Qaldı ki, ümumiyyətlə, regionda turizmin inkişafı siz dediyiniz kimi o dərəcədə də yüksək səviyyədə deyil. Mən sizə belə bir şey deyim. Birinci məsələlər qiymətlərin üstündə müəyyənləşməlidir. Qiymətə uyğun keyfiyyət və ona uyğun xidmət sahəsi müəyyənləşməlidir. Bugünkü gündə Naftalan Sağlamlıq Mərkəzində 30 manat bir günündə ödəməklə, bir sutkada ödəməklə, gündə 3 dəfə yemək, yatmaq, müalicə, müayinəyə, bunun analizindən başlamış bütün işlər aparılırsa, bu çox yaxşı. Hər hansı, biz bunu özümüz belə fikirləşmişik, bilirsiniz, iş adamı fikirləşməlidir həm əhalinin aşağı və orta təbəqəsini. Hər bir adam müalicə almalıdır. Bu nöqteyi nəzərdən bu cür fikirləşilib. Gəlir mənbəyi, gəlir ham istəyər. Amma dövlət də yaşamalıdır, əhali də yaşamalıdır. Növbəti sualı mən yenidən olmaq istəyirəm Arif müəllimə. Arif müəllim, bu yaxınlarda, belə deyək də, onun un məmulatlarının qiyməti ilə bağlı xoşagəlməz hallarla rastlaşdıq və burada belə deyək, iş adamlarının əksəriyyətinin əsas fikri, əsas mövqeyi, əsaslandırması bununla bağlı oldu ki, xam malın bir hissəsini xaricdən gətiririk. Bunun qiymətin daxilində belə deyək, xarici faktorlar əsas rol oynayır. Bəs sizin istehsalınızda xarici faktorların rolu nə qədərdir? Xam malı hardan alırsınız? Ümumiyyətlə, bizim istehsalımızda xarici faktor demək olar ki, 100%-a yaxın təşkil edir. Aha. Çünki biz buğdaları, istehsal etdiyimiz unun buğdalarını Rusiya və Qazaxıstan dövlətindən gətiririk əsasən. Çox az miqdarda, bəlkə 1-2-3%, 5% ola bilər ki, yerli taxılın içindən keyfiyyətli taxıl tapa bilsək, təbii ki, onu da alırıq. Deməli, səbəb həm də keyfiyyətdir, mi? Yəni, məhsulun xaricdən, xam malın xaricdən gətirilməsi çünkü, səbəb. Un elə bir məhsuldur ki, o hər taxıldan un əmələ gəlməz. Gələr, unun paraşoku çıxar. Ancaq ondan çörək istehsal oluna bilməz. Və bunu istəyirsiniz 20 manata yox, bu keyfiyyətsiz unu istəyirsiniz 5 manata satın, o çörəkçi gətirib qaytaracaq deyəcək, mən istəmirəm. Ona görə bizim asıllığımız bu sahədə xarici taxıldan çox yüksək səviyyədədir. Bunun səbəbi nədir görəsən, İlqar Arif müəllim? Olmazdım ki, həmin, tutaq ki, ölkə daxilində olan buğdalar belə deyək, həmin keyfiyyətdə olsun və biz öz daxili taxılımızdan buğdamızdan çıxış edirik. Məsələn, elə sizin firma yerli təsərrüfatçılara belə bir təkliflə çıxış eləyibmi? Məhsulunuzun keyfiyyətini artırın ki, biz də xam mal elə sizdən alaq. Təbii ki, biz buna çox maraqlıyıq. Bizə xaricdən gətirməkdən, daxildən almaq bizim üçün daha, belə desəm, sərfəlidir. Bəli. Riski azdır. Biz xaricdən taxıl alarkən birdən milyonlarla dollar ora pul köçürürük, böyük risk altında qalırıq. Bəli. O gələcəkmi, gəlməyəcəkmi? Çünki orada da fırıldaqçı adamlar olur. Ancaq daxildən alanda o qədər sərmayə yatırmağa ehtiyac qalmır. Bəli. Bu günlük bir 5 maşın, 10 maşın gəldi.
tərəzidə çəkdi, töydü, pulunu aldı, getdi. İndi möhtərəm prezidentimiz cənab İlham Əliyev də çıxışında da dedi konfransda ki, Azərbaycan 100% özünü taxıl məhsulundan təmin etməlidir. Bu bizi çox sevindirir və bunu təmin etməyə də Azərbaycanda imkanlar var. Artıq bir neçə sahələrdə bu yaradılıb. Məsələn, deyək ki, Qarabağ taxıl MMC deyilən bir müəssisə var. O, böyük sahələrdə taxıl əkib, qardal əkib. Və yaxşı da məhsul götürüb, yüksək sentinerdən və keyfiyyəti də çox gözəl. İndi bu layihə üzərində yenidən tapşırıq verildi, yenidən işlənilsin. Çünki Azərbaycanda dövlət fondunda çoxlu boş ərazilər var, torpaqlar. Torpaq fondu. Onlar təbii ki, satıla bilməz, ancaq 50 illiyinə, 100 illiyinə arendiya verilə bilir, çox ucuz qiymətlərlə burada əkilə bilər. Bu sahədə maniyələr olmasa, çünki o sahələr hamısı hərəsi bir rayonun ərazisində yerləşir və o ərazinin icra başçıları tərəfindən ona maneçilik törədilməsə, o torpaqlar verilsə, əhmək istəyənlər tapılacaq və əkəcəklər. İndi niyə keyfiyyət zəifdir? Ona görə zəifdir ki, xırda-xırda fermerlərdir. Birinin 5 hektarı var, birinin 10 hektarı var. Onun o gücü yoxdur ki, aqrotexniki bütün tələblərə cavab versin. Yəni, elmi əsaslarla əkilsin bəli, məhsul, bəli. Eləmi? O gücü yoxdur, o elmi əsaslarla əkilmir. Məsələn, taxıl əkir, o toxum əhməlidir, taxıl deyil. Bəli. Öz pişdiyi əraziden taxılı götürür, təmizləyir, bir doğru əkir. Bəli. Qəti qadağandır, aqrotexnika qaydalarına görə. Ancaq Rusiya və Qazaxıstanda necədir? Böyük operasiyalardır. Məsələn, təyyarə ilə uçursan Qazaxıstanda, sahənin təyyarədən ucu bucağı görükmür. Onlar böyük bütün aqrotexniki qaydalara rəayət eləməklə. Bunları əkirlər deyə məhsullarda keyfiyyatda olur. Bax, sizin də iştirak etdiyiniz bu konfransda prezident məmurlara çağırış elədi və onları yerli istehsaldan yararlamağa, yerli istehsala üstünlük verməyə çağırdı. Sizcə, bax, dövlət başçısının bu çağırışı sizin işinizdə hansı dönüşü yaradacaq? Hər ikiniz xahiş edir bu sala zahir edin. Bilirsinizmi, yerli istehsala yanaşma tərzi bir balaca bir də insan fəlsəfəsi deyirik də, bir balaca burada müxtəlif formalıdır. Cənab prezident orada özü də bir misal çəkdi, bir ayaqqabını deyir mənə göstəriblər, ayaqqabı çox yüksək səviyyədə keyfiyyətlə işlənilmişdir. Amma deyir, nəsə bizim müəyyən qurumlar bunu bəyənmirlər, Türkiyədən alırlar və s. başqa yerdən, özü bunu misal çəkdi. Bəli. Doğrudan da bizdə elə bir fikir formalaşıb ki, bu məhsul Azərbaycanda buraxılırsa, deməli, bunun keyfiyyəti zəhmətdir, deməli, bunda nəsə var. Əslində, bu belə deyil. Biz keçmiş sovet devrindən çıxmışıq ucu. İndi yaxşı sahibkarlarımız var, yüksək səviyyədə istehsala malik olan müasir texnologiya və s. şeylər. Məsələn, bizdə işlədilən, belə deyək ki, naftalan neftidir, müəyyən malicələrdir. Belə deyək ki, xarici məhsullardan biz istifadə etmirik. İstifadə etmirik. Yerli məhsullar nə varsa, çünki sanatoriyada qida məhsullarının belə deyək ki, 90% yerli məhsullardır. Yerli məhsulların keyfiyyətinin yüksək səviyyədə keyfiyyətli olan bazardır. Yaxşı keyfiyyətli maldır, yaxşı keyfiyyətli malını götürüb istifadə edirik. Bu məsələdə mən Türkiyəli qardaşlarımızdan bir misal gətirmək istəyirəm. Biz burada hamımız Türkiyədən gəlib burada çalışan, işləyən, oxuyan insanları görmüşük və bir şey müşahidə eləmişəm ki, onların hamısı hətta belə deyək, keyfiyyətcə aşağı olsa belə, burada aldıqları məhsulları çalışdırırlar Türk malı olsun, Türkiyədə istehsal olunan mal olsun. Bu, həmin ölkədə aparılan belə deyək, təbliğatın təsiridir. Bəs bizdə bu sahədə vəziyyətdir. Siz bu arada nə siz, Arif Məlim? Ümumiyyətlə, möhtərəm prezidentimiz Cənab İlham Əliyevin bu tapşırığı çox vacib bir tapşırıqdır. Çünki siz deyən kimi, hər bir insanda bir vətənpərvərlik hissi çox güclü olmalı birinci növbədə. Doğrudan da məsələn Türkiyədən gəlir, burada gedir mağazaya, bahalı da olsa Türkiyə malı alır. Hətta keyfiyyət aşağı da olsa Türkiyə alır. Onu alır. Ancaq bizdə də bu formalaşıb bir qədər ki, girsin, imkanı varsa mütləq xarici mal alsın. Məsələn, biz istehsal elədiyimiz hamısı təzə məhsul. Bugün istehsal olunur, sabah satışa çıxır. Təptəzə. Ancaq xaricdən gələn, deyək ki, makaron. Məsələn, xaricdə makaronun vaxtı qurtarmağına, istehsal müddəti qurtarmağına istifadə müddəti. Deyək ki, bir ay qalıb. Onu dəyişirlər, başqa paketə vururlar, ucuz qiymətə göndərirlər başqa xarici ölkələrə. Bizdə bu yoxdur. Çünki bizdə bugün çıxan sabah qurtarır. Növbədir. Demək, çox təzə, keyfiyyətli bir məhsuldur. Ona görə xarici məhsullara o qədər də bizim insanlar qaçmamalıdırlar. Birinci, öz sağlamlıq nöqtəyi nəzərindən ki, təzə məhsul yiyəcək.
İkincisi, xeyir vətənə qalmaq nöqtəyi nəzərindən. Təşəkkür edirik sizə Arif müəllim. Çox sağ olun ki, İlqar müəllim dəvətimizi qəbul etdiniz və studiyamıza gəldiniz. Öz fikirlərinizi bizimlə bölüşdünüz. Studiyamızın bugünkü qonaqları Naftalan Sağlamlıq Mərkəzinin direktoru İlqar Hüseynov və Neon firmasının direktoru Arif Həsənov idi.